Quran əxlaqında həsədin yeri. Həsəd Quranda qınanan davranışdır. Allah sınamaq məqsədi ilə insanların nəfsini həsədə meyilli yaratdığını, lakin möminlərin bundan çəkinmələrini Quranda bildirmişdir. Qovulmuş şeytandan Allaha sığınıram. Ancaq nəfslərdə xəsislik həmişə mövcuddur. Əgər siz yaxşı dolanıb çəkinsəniz, şübhəsiz ki, Allah etdiyiniz hər bir işdən xəbərdardır. Bəzi insanlar qısqanc olub olmadığını soruşduqda ya bəli cavabını verir, yaxud da biraz qısqanc olduğunu deyirlər. Ancaq bu cavabın ardında gizlənən mənanı hər tərəfli düşünmürlər. Halbuki, qısqanclıq insanın başqa birinin özündən hər hansı cəhəti ilə üstün olduğunu qəbul etməməsinin nəticəsi kimi üzə çıxır. Bu isə insanı Allaha qarşı təkəbbür göstərməyə qədər apara bilər. Çünki insanlara sahib olduqları bütün xüsusiyyətləri Allah bəxş etmişdir. İstədiyinə istədiyini verir və bunun qarşısını kimsə ala bilməz. Bundan əlavə, Quranda şeytanın həsəd apardığı üçün Həzrəti Adəmə səcdə etməyərək Allaha üsyan etməsindən bəhs edilir. Özünü Həzrəti Adəmdən daha üstün gördüyü bildirilir. Bu təqdirdə qarşımıza mühüm həqiqət çıxır. Həsəd, qısqanclıq, şeytana aid xüsusiyyətdir və Allahdan qorxan insan bundan çəkinməlidir. Allah Quranda möminlərə, həsəd aparan insanların əlindən çıxan pisliklərdən qorunmaq üçün ona sığınmalarını söyləyir. Qovulmuş şeytandan Allaha sığınıram. D. Pənah aparıram sübhün Rəbbinə və bir də paxıllığı tutanda paxılın şərindən.